Xəbər verdiyimiz kimi, ötən gün Report İnformasiya Agentliyinin əməkdaşı, Vətən müharibəsi veteranı Məmmədov Səbuhi Ədalət oğlu dəm qazğından vəfat edib. Qafqazinfoya istinadən xəbər veririk ki, 2020-ci ilin aprelində hərbi xidmətdən qayıdan Səbuhinin atası 3 ay sonra gözünün qarşısında dünyasını dəyişib. Səbuhi Məmmədov atasının vəfatından 40 gün keçməmiş Vətən müharibəsinə yollanıb. Səfərbərlik və hərbi xidmətə çağırish üzrə Dövlət Xidmətinin Şirvan şəhər şöbəsindən zəng gələndə yana atasının ölüm kağızına almağa gedirmiş. Yoldan kağızı almamış, geri qayıdıb ki, birdən gecikər. 44 günlük Vətən müharibəsi vaxtı Xocavənddə xidmət göstərib. Müharibədən sağ-salamat qayıdan Səbuhu'nun iyunun 4-də bacısının toy olacaqmış. Kirayada qalan Səbuhu ev sahibinə dəm qazğından şikayət edirmiş. O isə hər dəfə bir bəhanə ilə vaxtı uzadırmış. Təəssüf ki, elə həmin evdə dəm qazğından vəfat edib.